Sabah Bakıda və Abşeron Yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Səhər və axşam bəzi yerlərdə duman olacağı, mülayim cənub küləyinin gündüz bəzi yerlərdə arabir güclənəcəyi gözlənilir. Havanın temperaturu gecə 2-5, gündüz 8-13 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağıntılı olacağı, qar yağacağı ehtimalı var. Havanın temperaturu gecə 1-6, gündüz 12-17 dərəcə isti olacaq.